Bir Heydər Əliyev buna imkan yaradı ki, oğruna girən, bu dərində o burada pul edib çapır talayır da. Yəni bunu nəyini tərif edirsən mənə? Həqiqətən də. Yəni bədbəxtlər bunlar. Hamısı bədbəxtlər. Bəli. Bəli. Ölkəmiz günü-gündən inkişaf edir. Bir dənə reklam afişası yapışdırırlar. Nankrat iki nəfər qaldırır, altından da bulduz edən o çömçəli görünə tərif edir. Bravo, sən Allah. Bravo, bir böyük bir baxaq ona bir görək nə diyor. Ölkəmiz günü-gündən inkişaf edir. Nankrat qaldırır, baxın, Nankrat qaldırır. Baxın. Nankrat qaldırır, inkişafa bax da. Avropa bizə paxıllıq edir ha. Bax, biabırçılıq. İndi o da yana Avropa deyəcək, bax o da qaldıracaq çömçəsini. Allah Allah Allah. Opa. İnkişafa bakın ay millet. Vah. Oh. Ay buna bak. Allah. Qadan qaldım. Allah. Ay sən İlham Əliyevin başının daşını izləyirəm. Ay buna bak. Oy boy boy boy. Oy boy. Özəm haradın masası. Bakın orta köpəyi ha. Yani masazır kəndi. Masazır kəndi diyorum. Evet. Bakın değerli. Otobana bakın ha o tarafta. Maşınlara bak. İndi təsəvvürün xariciler gəlib buna ne deyir? Bu mənzəriyə ne deyir xariciler? Bak gəlib bu mənzəriyə ne deyir? Aya ölmüş iyi sadece onlara. Götüren yok.